Ola bilər məşğul olar, ola bilər nəsə bir telefon yaxınlığında olmaz ona görə. Başqa səbəbləri bilmirəm, yəqin ki, mənim zənglərimə cavab verirlər. Verirlər, verən olur, gec verir cavab, eləsi olur, məsəl üçün, vermir, işləyir, işdə, gücdə. Misal üçün, bax, Ceyhun adında dostum var, Buqar adında dostum var, Natiq adında dostum var, bu adamlara mən 2 gündən bir ancaq danışa bilirəm. Bunu da mən belə başa düşürəm ki, ola bilər ki, əlim aşağıdır, axır vaxt, son vaxtlar, ona görə mənim telefonuma cavab vermirlər. Dostum ona görə cavab vermir ki, vəzifəyə keçib. Yüksək vəzifəyə keçib, ona bilər onun işləri daha çoxdur, ona görə son vaxtlar telefona cavab vermir. Həm də onun öz dediyinə görə, özündən də sormuşam, vəzifəyə keçəndən sonra qohum, əqraba daha çox onu zəng edir, işi düşür, ona görə cavab vermir.